Everyone, mən Dost Akademi Təlim və Tədris Mərkəzinin İngilis dili müəllimi Aytəkin Abdullayeva. Bugün mən sizə 13 dekabrda keçirilmiş sınaq imtahanında olan sualların izahını verəcəm. İndi isə gəlin suallara baxaq. Birinci sualda düzgün ifadələri birləşdirməliyik, uyğunlaşdırmalıyıq. Deməli, burada şaq bardaq mənasını verir. Burada bir bardaq şirə və su deyə bilərik. Kasa mənasını verir. Bir kasa düyü, yəni a bowl of rice. Jar banka mənasındadır. Bir banka cəm, yəni a jar of cəm deyə bilərik. Düzgün cavab D variantı. İkinci sualda bir variantı çıxmalıyıq və baxırıq nəyə? Digər variantına verilmiş bədən üzvləri baş nahiyəsinə aiddir. Məsələn, eyebrow qaş, forehead alın, eye göz, mouth ağız deməkdir. B variantında tooth ayaq barmaqları sözü isə fərqli olduğu üçün bu variant doğru cavab sayılır. Yəni düzgün variant B variantıdır. 3-ə baxırıq. Burada səhv cavabı seçirik. Bütün cavablarda verilən birləşmələr sabit ifadələrdir. Buna diqqət edirik. Lakin 1 və 4-də verilən ifadələr yanlışdır. 1-də at a glance, 4-də isə in a low voice olmalıdır. Düzgün cavab C variantı. 4-cü sualda deməli düzgün söz önləri seçirik. Baxırıq nəyə? Əvvəlcə cümlənin tərcüməsinə diqqət etmək lazımdır. A variantında Z cümlənin quruluşuna uyğun gəlmir. B variantında on purpose, yəni qəsdən mənasını verir və uyğun gəlmir. C variantında at the top başda mənasındadır, bu da uyğun deyil. D variantında isə in time, yəni vaxtında sözü bu cümləyə uyğun deyil. E variantındakı in general, yəni ümumiyyətlə sözü bu cümləyə uyğundur. Düzgün cavab Y variantıdır. 5-ci suala baxırıq. Düzgün variantı seçməliyik. Deməli, düzgün əvəzlikləri bura qoymalıyıq. Baxırıq nəyə? Daisy ismi cəmdə olduğu üçün nöqtələrin yerinə sadəcə C variantındakı Z əvəzi uyğun gəlir. İkinci tərəfdə isə country ismi olduğu üçün özündən əvvəl yiyəlik əvəzinin aslı forması olan our əvəzi gələcək. Düzgün cavab C variantı. 6-da düzgün söz önünü seçməliyik. Deməli, ayın tarixini bütöv bir zamanı göstərərkən 10 sözündən istifadə olunur. Düzgün cavab D variantı. 7-ci sualda fərqli olan bir cavabı seçməliyik. Linesman yan hakim sözüdür və idman termini kimi sadəcə bir mənada işləndiyi üçün digərlərindən fərqlənir. Buna görə də Y variantı düzgün cavabdır. Deməli, 8-ci suala baxırıq. Düzgün variantı seçməliyik. Have a good day ifadəsi həmişə to ilə işlənir. Bunu yadda saxlamaq lazımdır. Buna görə də düzgün cavab B variantıdır. Deməli, 9-cu sualda düzgün artikl seçməliyik və cümləni tamamlamalıyıq. Burada nədir? Bir isim ikinci dəfə təkrarlanarsa, onda ikinciyə Z artiklını əlavə edirik. Bu cümlədə cheese ismi ikinci dəfə təkrarlandığı üçün Z artiklı əlavə olundu. Düzgün cavab C variantı. 10-cu sualda 10 sözünü ilə işlənən həmin sözləri seçməliyik. Deməli, A variantındakı sözlər to sözünü ilə, B variantındakı sözlər with-lə, C variantındakı sözlər of-la və Y variantındakı sözlər isə at sözünü ilə işlənir. Düzgün cavab D variantıdır və biz bunları yalnız əzbərləyərək öyrənə bilərik və başqa bir üsul da var. Cümlə içərisində həmin söz önləri ilə sözləri işlədərək yadımızda saxlaya bilərik. 11-ci suala baxırıq. Burada yiyəlik halda olan düzgün isimləri seçməliyik. Deməli, A variantındakı yiyəlik halda olan isim characterdir və düzgün yazılmışdır. B variantında Z əvəzi olduğu üçün bu variantı götürə bilmərik. C variantında isə Z ismən ifadəsi düzgün deyil. Çünki mən ismi təkdə verilib. D variantında editor-in-chief olmalıdır. Çünki bu söz bir insanı göstərir və S sonda yazılmalıdır. Y variantında yiyəlik halda olan isim yoxdur. Ona görə də düzgün cavab A variantıdır. 12-ci suala baxırıq. Düzgün variantı seçməliyik yenə.
Deməli, şəhər və qitə adlarının qarşısında Z artiklı işlənmədiyi üçün 2 və 4 cavabları yanlışdır. Düzgün cavab A variantı. 13-cü suala baxaq. Deməli, düzgün əvəzlikləri seçməliyik. Birinci boşluqda yəli əvəzliyinin aslı forması olmalıdır. Çünki burada car ismi verilib. My, our, his əvəzlikləri bura uyğun gəlir. İkinci boşluqda yenə yəli əvəzliyinin aslı forması olmalıdır. Bura D və Y variantlarındakı her, our əvəzlikləri uyğun gəlir. 3 və 4-cü boşluqlarda isə yəli əvəzliyinin müstəqil forması olmalıdır. Y variantında bütün əvəzliklər düzgün verilmişdir. Düzgün cavab Y variantı olur. 14-də cəmdə olan isimləri seçməliyik. Sheep, cattle, police sözləri cəm şəkilçisi qəbul etməsələr də toplu isimlərdir. Buna görə də Y variantı düzgün cavab sayılır. 15-ci sualda düzgün söz önləri seçməliyik. Deməli, əqri sözü ilə biz sözünün işlənir. İstiqamət mənasında cümlədə to sözündən istifadə edilir və günün müəyyən bir hissəsini göstərmək üçün in sözündən istifadə olunur. Düzgün cavab C variantıdır. 16-cı sualda yenə də düzgün əvəzliyi seçməliyik. Information sözü isimdir. Ona görə də törəmə əvəzi burada işlənə bilməz. C və D variantları silinir. Either həmişə inkar cümlənin sonunda gəlir. Burada no inkarlıq yaratdığı üçün A variantı düzgün cavabdır. 17-ci sualda about və with sözünləri ilə işlənən sözləri seçməliyik. Yenə də bunu öyrənmək lazımdır düzgün tapmaq üçün. Deməli, A variantındakı sözlər to sözünü ilə, B variantındakı sözlər of, about sözünü ilə, C variantında olan sözlər at sözünü ilə, D variantındakı sözlər isə at by sözünləri ilə işlənir. Düzgün cavab D variantıdır. 18-ci sualda təkdə olan isimləri seçməliyik. Deməli, A variantında deer, B variantında fish, D variantında fish clothes, Y variantında children, women sözləri cəmdə olduğu üçün bu variantlar yanlış cavab sayılır. Düzgün cavab C variantıdır. 19-cu sualda düzgün söz önünü seçməliyik. Deməli, at sözünü məkan vəziyyət kateqoriyasında hardasa olmaq, yanında olmaq mənasında işlənir. Ona görə də cümlədə at the bus stop olmalıdır. Düzgün cavab C variantı. 20-ci sualda cümləyə düzgün əvəzlikləri qoymalıyıq. Deməli, birinci cümlədə inkarlıq var. Ona görə də something və nothing olan cavabları silməliyik. İkinci cümlədə ilk olaraq cümlənin mənasına diqqət yetirək. Bilmədiyin nəsə olur, yəni something. Burada düşünmək olar ki, ikinci cümlədə inkarlıq var. Something necə ola bilər? Lakin I don't know zətdən sonra işlənib və mürəkkəb cümlənin ikinci tərəfidir. Ona görə də birinci tərəfdə something işlənə bilər. Düzgün cavab A variantıdır. 21-ci suala baxaq. 21-ci sualda yenə də düzgün əvəzlikləri qoymalıyıq. Speech sözünün əvvəlində yəli halının aslı forması olmalıdır. Bura her, my, your əvəzlikləri uyğun gəlir. İkinci tərəfdə isə müstəqil forma olmalıdır. Burada yalnız my uyğun gəldiyi üçün D variantı düzgün cavabdır. 22-ci sualda from sözünü ilə işlənən sözləri tapmalıyıq. Deməli, hansılardır? B variantındakı sözlərə baxaq. Bu sözlər of sözünü ilə, C variantındakı sözlər to sözünü ilə, D variantındakı sözlər in sözünü ilə, Y variantındakı sözlər isə with sözünü ilə işlənir. A variantındakı sözlər yalnız from sözünü işlənir. Buna görə də A variantı düzgün cavabdır. 23-cü sualda xüsusi isimlər seçməliyik. Deməli, 1 və 3-də olan sözlər xüsusi isimlər olduğu üçün B variantını düzgün cavab kimi götürürük. 24-cü sualda düzgün olan cümlələri seçməliyik. Deməli, üçüncü cümlədə by car düzgündür. Çünki by sözünün vasitəsilə mənasında olduğunda artikl işlədilmir. Dördüncü cümlədə isə on sözünü yanlışdır. Şəkildəki obyektdən söz getdiyi üçün in sözünü düzgün olacaq. Buna görə də düzgün cavab B variantıdır. 25-də də düzgün əvəzlik qoymalıyıq.
Deməli, verilmiş cümlədə əvəzi sonda gəlir. Burada diqqət etmək lazımdır ki, hansı variantdakı əvəzi yəli əvəzinin müstəqil formasıdır. Çünki yəli əvəzinin müstəqil formasından sonra isim işlənir. Burada your səninki mənasını verir və yəli əvəzinin müstəqil formasıdır. Düzgün cavab D variantı. 26-cı sualda düzgün söz önləri qoymalıyıq. Birinci cümlədə holiday sözü ilə on söz önü və cümlə içərisində harada olduğunu göstərəndə şəhər adları ilə in söz önü işlənir. İkinci cümlədə isə TV və radio sözləri ilə on söz önü işlənir. Düzgün cavab B variantı. 27-ci sualda cəmdə olan isimləri seçməliyik. Deməli, A variantında physics, economics, C variantında politics, child, D variantında teacher, E variantında girl, woman sözləri tək isimlər olduğu üçün bu variantlar yanlışdır. Düzgün cavab B variantıdır. 28-ci sualda düzgün deməli birləşmələr seçməliyik. Düzgün artikellı sözlər hansılardır? The nurse, a good time, the rich. 1, 2 və 4-cü cavablarda olan sözlərlə Z işlənmir. Düzgün cavab 28-də C variantıdır. 29-cu suala baxaq. Deməli, nəyə diqqət etməliyik? 24 saat ərzində baş verən hadisələri göstərmək üçün ət sözündən istifadə olunur. Bu həmişə belədir. Ona görə də düzgün cavab A variantıdır. 30-a baxaq. Deməli, 30-da yenə də düzgün variant seçməliyik, düzgün əvəzliyi qoymaqla. Deməli, is to be feili ilə he, she, it əvəzliyir. Ona görə də bura she əvəzliyi uyğundur. Düzgün cavab B variantı. 31-ci sualda səhv variantı seçməliyik. Əgər deməli, coğrafi cəhətlər yer məkan bildirərsə və qitə ölkə ərazi ilə təyin edilərsə, Z artiklı işlədilmir. Ona görə də C variantında the came from east olmalıdır. Düzgün cavab C variantı. 32-ci sualda fərqli variant seçməliyik. Deməli, waiter ofisiant mənasını verir və insan anlayışına aiddir. Ona görə də bu variant düzgün cavab kimi götürürük. Digər sözlərin mənasına baxaq. Bumper, bizdə də bumper söz var və bumperdir. Bonnet kapotdur. Windscreen şüşədir və turn signal dönüş siqnal mənasını verir. Düzgün cavab Y variantı. 33-cü sualda düzgün artiklı qoymalıyıq. Deməli, pomegranate samitlə başlayan tək isim olduğu üçün qarşısında E, apple saitlə başlanan tək isim olduğu üçün isə qarşısında N artiklı qoyulur. Düzgün cavab B variantı. 34-cü sualda yenə də düzgün əvəzliyi qoymalıyıq. Bu cümlədə uyğun olaraq düzgün yəli hallı əvəzli olmalıdır. Və bura others uyğun gəlir. Apostroflu others. Digər others ola bilməz. Çünki bu əvəzlikdən sonra isim gəlmir. Another isə yalnız sayılan isimlərin qarşısında işlənir. 34-də düzgün cavab B variantıdır. 35-də yenə də düzgün artikellar qoymalıyıq. Amerika ölkə adı olduğu üçün qarşısında artikel işləmir. Americans milliyyət anlayışı bildirdiyi üçün özündən əvvəl Z artiklı tələb edir. Düzgün cavab A variantı. 36-cı suala baxaq. Deməli, burada düzgün artikelları seçib cümləni tamamlamalıyıq. Bu cümlədə document ismi təkdə olduğu üçün və xəbər, yəni was təkdə olduğu üçün E artiklı olan B variantı düzgün cavabdır. 37-ci sualda deməli, düzgün variant seçməliyik yenə. Camp Nou burada müəyyən bir ərazidir və həmin ərazi cümlədə place sözü ilə göstərilib. Həmin söz müəyyəndir və təkdədir. Buna görə də özündən əvvəl E artiklı tələb edir. Play sözündən sonra idman anlayışı bildirən futbol sözü işləndiyi üçün burada heç bir artikl işlədilmir. Ona görə də düzgün cavab D variantıdır. 38-ci sualda düzgün əvəzliyi seçməliyik. Deməli, nəyə baxırıq? Deməli, yəli əvəzliyinin aslı forması özündən sonra həmişə isim tələb edir. Cümlədə book sözü isimdir və your aslı formada olduğu üçün bura uyğundur. Düzgün cavab C variantı. 39-cu suala baxaq. Deməli, düzgün sözü qoymalıyıq bura, yəni düzgün formada olan sözü qoymalıyıq.
Mind sözünə diqqət etmək lazımdır burada. Diqqət etsək, burada cavabın nə olduğunu asanlıqla tapa bilərik. Deməli, mind ağıl, zehin deməkdir. Ağıldan bütün cəfəngiyatları atmaq ifadəsi sadəcə insana aid ola bilər. A, B, C variantında insan anlayışları var, lakin Child isə yanlış yazıldığı üçün bu variantlar səhvdir. Girls ismi bu cümləyə uyğundur. 40-cı suala baxaq. Deməli, burada da düzgün cavab seçməliyik, əvəzi düzgün qoymalıyıq. Deməli, things cəmdə olduğu üçün nöqtələrin yerinə yalnız other uyğun gəlir və Y variantında samdan sonra artikellə əvəzi gələ bilməz. Ona görə də bu cavab yanlışdır. Düzgün cavab D variantı. Belə, əziz müəllimlər, növbəti sınaq imtahanlarında sizə uğurlar. Görüşənədək. Hələlik.